Ermənlərin fəaliyyəti və sülh məramlarının fəaliyyətsizliyi əməliyyat qaçılmazdır. Xəbər verildiyi kimi, martın 5-də səhər saatlarında Azərbaycan ordusunun hərbiçiləri ilə Xankəndi və ətrafında məskunlaşan silahlı erməni separatçıları arasında insident yaşanıb. Rəsmi məlumata görə Azərbaycan tərəfi Ermənistan ərazisindən Laçın yoluna alternativ torpaq yolla Qaraqabğ bölgəsinə silah və sursatların daşınması barədə siqnallar alıb. Köməkçi yollardan silah və sursatın şəxsi ət və minaların daşınması ilə bağlı daxil olmuş məlumatı yoxlamaq və dəqiqləşdirmək məqsədi ilə 5 mart tarixində Azərbaycan Respublikasının Silahlı Qüvbələrinin Əməliyyat Bölməsi əraziyə göndərilib. Ermənistandan Xankəndiyə silah, sursat, şəxsi heyət və minaları daşıyan avtomobillərin yoxlanılmasına cəhd edilib. Bu zaman tərəflər arasında silahlı insident yaşanıb və hər iki tərəfdən ölen və yaralananlar olub. Müdafiə Nazirliyindən bildirilib ki, qeyri-qanuni erməni birləşmələrinin törəttdikləri təxribat nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları Əlibəyli Şəhriyar Ramizov oğlu və Hüseynov Eşkincəməli oğlu şəhid olublar. Bundan sonra Ermənistan tərəfi analoji təxribatları davam etdirib. Belə ki, Müdafiə Nazirliyindən verilən məlumata görə düşmən martın 5-i saat 15:00-dan martın 6-sı saat 23:00-dək Azərbaycan ordusunun mövqelərini 19 dəfə atəşə tutub. Göründüyü kimi, bir müddət tərəflər arasında insidentlər azalsa da, Ermənistanın təxribatları fonunda martın 5-indən etibarən bölgədə vəziyyət yenidən gərginləşib. Rəsmi açıqlamalardan da görünür ki, Azərbaycan tərəfi Xankəndi yolunda sərhəd keçid məntəqəsinin quraşdırılmasında, eləcə də qanunsuz yollarla Xankəndinə və əks istiqamətə daşınan yüklərinin qarşısını almaqda qərarlıdır. Ancaq qarşı tərəf həm sülh danışıqlarında, həm də bölgədə buraxılış məntəqələrinin yaradılmasında maraq göstərmir və hərbi əkslə bu prosesi uzatmağa çalışır. Bəli, o halda Azərbaycanın öz istəklərini qarşı tərəfə hərbi yolla qəbul etdirməsi, daha dəqiq desək, Qarabağda növbəti antiterror əməliyyatının keçirilməsi məsələsi gündəmə gəlir. Bəs indiki halda Azərbaycan ordusu Qarabağda antiterror əməliyyatına başlayıb bilərmi? Bu mövzu ilə bağlı hərbi ekspert Elxan Şixaliyev aspolitika.info-ya şərhində bildirib ki, ötən gün baş verən hadisəni bölgədə yaranmış uzunmüddətli gərgin vəziyyətin nəticəsi olaraq qiymətləndirməliyik. Bildiyiniz kimi, bölgədəki ekofeyallarımızın 84 gündür aksiya keçirilmələrinə baxmayaraq, qarşı tərəf hələ də mədənlərimizin monitorinqi üçün bizə şərait yaratmayib. Buna paralel olaraq, Vaçan şuşa yolunda aksiya keçirildiyi üçün alternativ yollardan istifadə edərək bölgəyə hərbi yüklər daşımağa başlayıblar. Alternativ yol isə Xankəndi-Xəlfəli tursu yoludur. Bu yol sonradan Laçın-Şuşa yoluna birləşir. Ermənlilər Rusiya sülm məramlarının 5 kilometrlik nəzarət zolağına daxil olan həmin yolla hərbi texniki təminatların keçirilməsinə şərait yaradıblar. Ekspet qeyd edir ki, Azərbaycanın əsas istəyi ondan ibarətdir ki, ümumiyyətlə bölgədə heç bir qanuni, qeyri-qanuni hərbi birləşmə olmasın. Biz istəyirik ki, bölgədə qeyri-qanuni birləşmələrin hərbi texniki təminatı dayandırılmasın və tərəflər arasında inteqrasiya prosesi başlasın. Lakin həm Ermənistan, həm də Rusiya sülh məramələri bu inteqrasiyasının qarşısını almağa çalışırlar. İntegrasiyanın baş verməməsi üçün nə etmək lazımdır? Elə bir situasiya modelləşdirmək lazımdır ki, tərəflər arasında daimi konflikt olsun. Ermənistanın bu konfliktdə marağı olan şey ibarətdir ki, burada yaranan insidentlər hərbi münaqişələr fonunda Qarabağ məsələsini beynəlxalq siyasi institutlar səviyyəsinə çıxarsın və beynəlxalq təşkilatların müdaxiləsi ilə gələcək statuslarını müəyyən etsinlər. Rusiya üçün məramlarının bölgədəki varlığı fonunda yaranan mövcud konflikt, atəşkəsin pozulması halları Ermənistan siyasi rəhbərliyini və Qarabağdakı Ermənləri bir qədər cəsarətləndirir. Qarabağdakı Ermənilər görür ki, onların fiziki təhlükəsizlikləri Rusiya sülh məramları tərəfindən təmin edilir. Onlar da bunun əsasında bölgədə istədikləri kimi davrana bilərlər. Qeyriqanuni birləşmələrin yeni mövqelərinin hazırlanması, atəşkəsın pozulması, mina basdırılması kimi bütün hərbi fəaliyyətləri icra edə bilərlər. Düşünürlər ki, Azərbaycan hər hansı bir tədbir görmək istəsə, Rusiya sülh məramları bu persona olaraq onları müdafiə edəcək. Qarabağda baş verən bu kimi hadisələrin digər səbəbi də Rusiya sülh məramlarının fəaliyyetsizliyi ilə bağlıdır deyə ekspert bildirib. Ekspertin sözlərinə görə hazırda bütün siyasi dialoqlar dalana dirənib. Böhran pik nöqtədədir. Siyasi dialoqlar masada sonlanmayanda silahlar danışır. İndi biz Qarabağda bunu müşahidə edirik. Azərbaycanın 2 variantı var. 1-ci variant belədir ki, gözləntilərimiz üzərinə həm Ermənistan, həm Qarabağdakı Ermənlər Azərbaycanın istəklərini qəbul etsinlər. Bizim ərazidəki Ermənlər qanunlarımızla yaşasınlar. Üçüncü variant isə bu kimi münaqişənin atəşkəsin pozulması hallarına lokal əməliyyatlarə çevrilməsidir. Yəni antiterror əməliyyatıdır. Bu yolla Qarağaqdakı bütün qeyri-qanuni birləşmələr, əli silahlı olan hər kəs silahsızlaşdırılacaq və ya məhv edilərək bölgədən çıxarılacaq. Ekspert hesab edir ki, 2023-cü ilin sonlarına qədər Azərbaycan yekun antiterror əməliyyatı keçirməklə öz siyasi istəklərini reallaşdıracaq. Bölgədəki qeyri-qanuni hərbi birləşmələrin fəaliyyəti sonlandırılsa, inteqrasiya prosesi daha rahat həyata keçirilə bilər. Bu ərazilərdə silahlı şəxslər və Rusiya sülhməralanlarının emperçist mövqeyi olduğu müddətəcə Azərbaycanın sülh təkliflərinin reallaşması o qədər də asan olmayacaq. Təəssüf hissi ilə qeyd edirik ki, martın 6-sında Rusiya Federasiyası Müdafiə Nazirliyi dünən Xankəndi xəlfəli turşusu yolunda baş vermiş insidentlə bağlı yaydığı bülletendə faktları təhrif edib və həqiqəti əks etdirməyə məlumatlar yayılıb. Yeni Sabah.az xəbəri verir ki, bu Müdafiə Nazirliyinin yaydığı məlumatda qeyd edilib. Bildirilib ki, martın 5-də operativ məlumatlar əsasında Ermənistandan qanunsuz sərbi daşınmalar həyata keçirən Erməni hərbi birləşmələrinin nəqliyyat vasitəsinin Azərbaycan ordusunun bölmələri tərəfindən saxlanılaraq yoxlanılmasına cəhd göstərilib. Nəqliyyat vasitəsinə yaxınlaşarkən avtomobilin içərisində olan Erməni silahlı dəstəsinin üzvləri tərəfindən hərbi qulluqçularımız avtomat silahlardan atəşə tutulub. Və nəticədə kərbitsim şahid olub, biri yaralanıb. Cavab atəşi ilə qeyri-qanuni erməni dəstəsinin 300-ü məhv edilib və biri yaralanıb. Silah sursatla tam təchiz olunmuş və hərbi qulluqçuların pasport və viza xidmətə yatı keçirən polis əməkdaşları kimi təqdim edilməsi riyəkarlıqdan başqa bir şey deyil. İstinadət hücəsində yaralanan hərbi qulluqçularımıza Rusiya sülhməramlı kontingentinin nümayəndələri tərəfindən ilkin tibbi yardım göstərilməsi və təxliyə edilməsi barədə yayılan məlumat da həqiqəti əks etdirmir. Şəhidlərimizin və yaralı hərbiçilərimizin ərazidən təxliyyəsi hərbi qulluqçularımız tərəfindən həyata keçirilib. Üçtərəfli bəyanatın müddialarına zidd olaraq Ermənistan tərəfindən Azərbaycanın Qara Qabağ İqtisadi rayonundakı qeyri-qanuni erməni silahlı dəstələrinin silah, sursat, təminat və digər hərbi vasitələrin daşınması davam etdirilir. Eləcə də şəxsi heyətin rotasiyası həyata keçirilir. Bu kimi qəbul edilməz halların qarşısının dərhal alınması məqsədi ilə Rusiya sülh məğlumlu kontingenti üzərinə düşən vəzifələri yerinə yetirməlidir. Susi la qeyd edirik ki, Ermənistan tərəfindən Azərbaycana qarşı aparılan mina terroru siyasəti ilə də davam etdirilir. Təfəllüə ilə tərəfimizdən xəbərdarlıq edilməsinə baxmayaraq, qanunsuz yollarla Azərbaycana daşınan və ərazimizdə basdırılan minaların qurbanı mülki vətəndaşlarımız və hərbi qulluqçularımız olur. Elə ki, martın 4-də Qarabağ iqtisadi rayonunda baş vermiş mina partlayışı nəticəsində daha bir hərbi qlubçu şahid olmuşdur. 2021-ci ildə Ermənistanda istifadə olunan minaların açığın yolundan istifadə edilərək kütləvi şəkildə Azərbaycan ərazilərinə gətirilməsi və basdırılması faktları müəyyən olunub. Türkiyə-Rusiya birgə monitorinq mərkəzinin nümayəndələrinin və hərbi addeşlərlərin həmin əraziyə faktaraşdırıcı səfərləri təşkil olunub. Ermənistanın və qanunsuz erməni hərbi birləşmələrin bu kimi əməllərinə və hərbi quluqçularımızın şəhid olmasına cavab olaraq 2022-ci ilin avqust ayında Azərbaycan ordusu tərəfindən qisas əməliyyatı həyata keçirilib. Bir daha xəbərdarlıq edirik ki, Ermənistan tərəfindən Azərbaycan ərazisində hərbi təyinatlı yüklərin daşınmasına, Ermənistan silahlı qüvvələrinin şəxsi heyətinin göndərilməsinə və ratsiyasına dərhal və bir dəfəlik son qoyulmalı, Ermənistan qoşunları ölkəmizin ərazisindən tam çıxarılmalıdır əks təqdirdə Azərbaycan tərəfi bütün imkanlardan istifadə etməklə qeyri-qanuni silahların tərkisləh edilməsi və zərərsizləşdirilməsi istiqamətində qəti zəruri tədbirlər görmək məcburiyyətində qalacaqdır. Ermənistanın bu kimi əməlləri hərbi təcavüzü davam etdirilməsi qiymətləndirilir. Baş vermiş hadisələr və Ermənistanın ölkəmizin suveren ərazilərinə qanunsuz tərbi daşmaları davam etdirməsi Azərbaycan arasında olan Laçın yolunda nəzarət rejiminə təmin edilməsinin zəruriliyini bir daha təsbit edir.